Əziz və hörmətli izləyicilərimiz, hər kəsdən xahişimiz videomuzu bəyənək və abunə olaq ki, yeni xəbərlərdən hər kəs xəbərdar olsun. Öncədən təşəkkürlər. Dekabrın 15-dən sonra sərhəddə atışmalar kəskinləşəcək. Xəbərlər bugün xəbər verir ki, bu barədə Qarabağdakı separatçı terrorçu rejimin keçmiş qondarma fövqəladə hallar naziri Boris Avakyan deyib. Onun sözlərinə görə bu Paşinyan və dostları tərəfindən planlaşdırılan prosesdir. Atışmalarda ölənlər və yaralananlar olacaq. Bundan sonra Paşinyan parlamentdə çıxış edəcəyi Tavuşun 6 kəndinin təhvil verilməsini səs verməyə çıxaracaqlar və qaytaracaqlar. Ondan sonra Paşinyan xalqa deyəcək ki, bütün günah ruslardadır, onlar buna məcbur edir. Qeyd edək ki, dekabrın 15-də Azərbaycan və Ermənistan rəhbərliyi arasında Brüssel görüşü keçiriləcək. Nikol Paşinyan istəyir ki, Qarabağla bir dəfəlik qurtarsın, amma bunu hərbçilərin içində demir. Nəzərə almaq lazımdır ki, erməni hərbçilərin içərisində kifayət qədər rus casusu var. Həmçinin gömrüdə rus hərbi bazası yerləşib və orada heç az sayda erməni kökənli şəxslər işləmir. Bu səbəbdən də Ermənistanda qarşı durumu yüksək həddədir. Bunu politoloq Cümşüd Nuriyev deyib. O xatırladıb ki, Nikol Paşinyan sonuncu dəfə qatıldığı beynəlxalq tədbirdə ümumiyyətlə Azərbaycanın adını çəkməyib. Ümumi şəkildə elan etdi ki, bizə xaricdən təzyiqlər var. Məncə bununla Paşinyan Rusiyanı nəzərdə tuturdu. Əslində ruslar da bunu gözəl anlayır, bilir ki, söz onların qapısına atılıb. Bu mənada Paşinyan çalışacaq ki, məsələlər öz yolu ilə getsin. Cümşüd Nuriyev qeyd edib ki, bir gün sonra Brüsseldə Əliyev-Paşinyan görüşü baş tuta bilər. Açığı, mən Brüssel görüşündən bir şey gözləmirəm. Rusiya bu görüşü bütün hallarda pozmağa çalışacaq. Azərbaycan ərazisində olmasa da başqa yerdə təxribat edilə bilər. Bu da ermənilərin xislətinə uyğundur. Ermənistanda müəyyən isimli siyasətçi Rusiya kəşfiyyatı ilə əlaqəli şəxslərdir. Rusiya tədbirinin keçirilməsinə də bir gün qalır. Brüsseldə sülh müqaviləsinin razılaşdırılacağına inanmıram. Politoloq əlavə edib ki, hazırda Nikol Paşinyan od və su arasında qalıb. Onu bir tərəfdən Rusiya, digər tərəfdən Qərb sıxır. Üstəlik Azərbaycanda mövqeyini dəyişmir. Bu mənada mümkündür ki, Brüssel görüşü baş tutmasın. Ehtimallar çoxdur. Amma hər şey Ermənistandan asılıdır. Onlar nəhayət reallıqları anlamalı və buna uyğun addımlar atmalıdırlar. Xarici İşlər Naziri Mövlud Çavuşoğlunun timsalında rəsmi Ankara Ermənistanla münasibətləri normallaşdırmaya çağırış edib. Bundan əvvəl prezidentlər Erdoğan və Əliyevin təşəbbüsü ilə Ermənistanın 3+3 formatına daxil edilməsi təklif olunub və Moskvada bu formatda ilk görüş keçirilib. Bakı və Ankaranın sinxron hərəkət edərək İrəvanla əlaqələri nizama salmaq cəhdinə Ermənistandan ilkin müsbət siqnallar verilib. İrəvan yaranmış yeni reallıqları qiymətləndirib fürsətdən yararlana biləcəyimi? Ermənistan qonşu dövlətlərin ərazi bütövlüyünü tanımağa, sərhədlərin delimitasiya və demarkasiya edilməsinə, bölgədəki kommunikasiya bariyerini aradan qaldırmağa, yəni Azərbaycan və Türkiyə ilə münasibətləri tam normallaşdırmağa hazırdırmı? Mövzu ilə bağlı politoloq Tofiq Abbasov bildirib ki, Ermənistan faktiki olaraq öz hərəkət və davranışları ilə sağlam bədənə batmış tikanı xatırladı. Çünki bu ölkənin siyasətində düzgün yanaşma, konstruktiv təkliflər yoxdur. Nə qədər Azərbaycan Türkiyə Ermənistana real vəziyyətdə yaxşı çıxış yolu təklif etsə də, Ermənistan bunu dəyərləndirə bilmir. Digər tərəfdən Ermənistandan xoş niyyət görmürük. Artıq məğlubiyyətdən sonra o proseslərə sağlam məntiqlə qatıla bilmir. Ermənistan özü öz xoşu ilə hərəkət etmir. O həmişə xarici qüvvələrdən asılıdır, kənardan təlimat gözləyir, çalışır ki, kimlərinsə dəstəyini alsın. Ermənistan bu bölgədə 30 ilə yaxındır ki, narahatlığın səbəbkarıdır. O çalışır ki, görüntü yaratsın, güya ona kimisə ehtiyacı var. Bu proseslərdə Ermənistan siyasi elitası özünü itirib məğlubiyyət dərin bir kompleks yaradıb. Politoloq qeyd edib ki, əslində Azərbaycan və Türkiyənin Ermənistana ehtiyacı yoxdur. Amma Ermənistan ağla sığınsa, düzgün siyasət aparsa vəziyyət düzələ bilər. Ancaq bunlar onu istəməlidir. Türkiyədən xahiş edirlər ki, sərhədlər açılsın. Bir yandan bunu xahiş edirlər, digər tərəfdən Türkiyəni düşmən adlandırırlar. Azərbaycan üçün də vəziyyət eynidir. Qoy qapımızı döyüb desinlər ki, bağışlayın, üzr istəyirik. Əgər sağlam bir durum istəyirsə, mütləq qarşı durma siyasətindən uzaqlaşmalı, qonşuluq siyasətinə köklənməlidir. Beynəlxalq münasibətlər sistemində Azərbaycan Prezidenti İlham Əliyevin çəkisi və yeri getdikcə artır. Ölkə başçısının insensiv olaraq nüfuzlu beynəlxalq tədbirlərdə çıxış etməsi də bunun bariz nümunəsidir. Bugün dövlət başçısı NATO-nun əsas siyasi qərar qəbul edən orqanı olan Şimali Atlantika Şurasında çıxış edəcək. Xatırladaq ki, ötən il Bakıda Rusiya Silahlı Qüvvələrinin baş qərargah rəisi Valeri Gerasimovla NATO müttəfiq qüvvələrinin Avropadakı ali komandanı Todd Walters görüşmüşdü. Bu səpkili mühüm və beynəlxalq görüşlərin məhz Bakıda baş tutması ilə yanaşı, son dövrlər Azərbaycan-NATO əlaqələrin yüksək dinamika ilə inkişafı da onu göstərir ki, alyans üçün Azərbaycan əvəz edilməz və olduqca mühüm dövlətdir.
Postmüharibə dövründə Prezident Əliyevin tez-tez nüfuzlu beynəlxalq platformalarda görünməsi Azərbaycana hansı üstünlüklər vəd edir? Azərbaycan-NATO əlaqələrinin bundan sonraki perspektivi necə olacaq? Xəbərlər bugünə fikirlərini bölüşən Azərbaycan Milli Strateji Tədqiqatlar Mərkəzinin sədri Natiq Miri bildirib ki, NATO hələ də dünyada alternativsiz hərbi güc mərkəzidir və onun təsir imkanları əhatə dairəsi təkcə Avroatlantik məkanla məhdudlaşmır. Bu baxımdan Azərbaycan Prezidentinin NATO tədbirində iştirak etməsi beynəlxalq aləmdə çox əhəmiyyətlidir. Bu məsələnin birinci tərəfidir. Məsələnin ikinci tərəfi isə budur. NATO bütün zamanlarda Azərbaycanın ərazi bütövlüyünü müdafiə edib. Bu prinsipial yanaşma çox əhəmiyyətlidir. Azərbaycan müəyyən mənada NATO ilə əməkdaşlıqda maraqlıdır və artıq xeyli zamandır ki, ordusunu NATO standartları çərçivəsində inkişaf etdirir. Bu baxımdan NATO ilə əməkdaşlıq Azərbaycanın maraqlarına uyğun olduğu kimi həm də reallığı özündə əks etdirir. Nəhayət, Prezidentin səfəri və gözlənilən çıxışı bir mesajdır ki, Azərbaycan konkret bir güc mərkəzi ilə bağlı olan dövlət deyil. Azərbaycan müxtəlif dünya gücləri, hərbi blokları, siyasi strukturları ilə normal iki tərəfli əməkdaşlıqda maraqlıdır. Dolayısıyla bu, həm də Azərbaycanı KTMT-yə qatmaq istəyən güc mərkəzinə də verilən bir mesajdır. Prezidentin Şimali Atlantika Şurasında iştirakı Azərbaycan dövlətinin nüfuzunun artmasının göstəricisidir. Hər ölkəyə bu səviyyədə yanaşılmır. 44 günlük müharibəsində qalib olduğu üçün ölkəmiz artıq güclü hərbi dövlət kimi tanınır deyə mütəxəssis fikirlərini tamamlayıb. Zəngəzur dəhlizi Laçın dəhlizi kimi eyni olmalıdır. Çünki üç tərəfli bəyanatda çox aydın şəkildə Azərbaycanın təhlükəsizliyi və maneəsiz çıxışı təmin etməsi vurğulanır. Bunu Azərbaycan Prezidenti İlham Əliyev Brüsseldə NATO-nun baş katibi Jens Stoltenberg ilə görüşündən sonra keçirilən mətbuat konfransında deyib. Təbii ki, Ermənistan da eyni şəraiti Naxçıvan Muxtar Respublikası ilə Azərbaycanın digər əraziləri arasında təmin etməlidir. Laçın dəhlizində heç bir post yoxdur. Təbii ki, Zəngəzur dəhlizində də heç bir gömrük postları olmamalıdır. Əgər Ermənistan kargolara, insanlara nəzarət etmək istəsə, biz də Laçın dəhlizində gömrük postu açacağıq. Biz hər iki variantı açıq. Ya hər iki tərəfdən olmalıdır, ya da olmamalıdır, dövlət başçısı bildirib. Hazırki mərhələdə Ermənistan ərazisindən keçməklə Azərbaycanın digər ərazilərindən Naxçıvan Muxtar Respublikasına dəmir yolu xəttinin, eləcə də avtomagistralın tikintisi barədə razılığa gəlmişik. Bunu Azərbaycan Prezidenti İlham Əliyev Brüsseldə NATO-nun baş katibi Jens Stoltenberg ilə görüşündən sonra keçirilən mətbuat konfransında deyib. Lakin avtomobil yolunun marşrutu hələlik müəyyənləşdirilməyib. Bu gələcək müzakirə mövzusudur. Biz bunu mütləq bu axşam Şarl Mişel'lə üç tərəfli görüşdə müzakirə edəcəyik, dövlət başçısı vurğulayıb. Qeyd edək ki, bugün Brüsseldə Avropa İttifaqı Şurasının Prezidenti Şarl Mişel, Azərbaycan Prezidenti İlham Əliyev və Ermənistanın baş naziri Nikol Paşinyanın iştirakı ilə üç tərəfli görüş planlaşdırılıb.